بسم الله الرحمن الرحيم. اللهم اغسلني فيه من الذنوب وطهرني فيه من العيوب وامتحن قلبي فيه بتقوى القلوب. يا مقيل عثرات المذنبين برحمتك يا أرحم الراحمين. Mübarək Ramazan ayının 23-cü gününün duası. İlahi, bugün mənim günahlarımı yu, çirkin və eyibli işlərdən təmizlə. Qəlbimə, qəlblərə aid olan təqva və qurtuluş ver. Ey günahkarların tövbəsini qəbul edən!